İranda zəlzələ olub ölənlər var. APA TV xəbər verir ki, bu barədə İranın Hörmüzqan vilayətinin qubernatoru Mehdi Dostu bildirib. Onun sözlərinə görə İranın cənubundakı Bəndər Xamirin şəhərinin Sayı Xoş kəndində baş verən 6.1 və 6.3 bal gücündə 2 zəlzələdə 5 nəfər ölüb, 19 nəfər yaralanıb. Mehdi Dostu deyib ki, dağıntıların böyük hissəsinin zəlzələnin mərkəzinə yaxın olan Sayı Xoş kəndində baş verib. İran Dövlət Televiziyası isə 49 nəfərin yaralandığını açıqlayıb və elektrik kəsilməsi nəticəsində qaranlığa qərq olan Sayı Xoşda yaşayış binalarının dağıldığını əks etdirən video görüntüləri nümayiş etdirib. Yeri gəlmişkən qeyd edək ki, Rusiyanın Saxalin regionunda da güclü zəlzələ qeyd alınıb. Rusiya Elmlər Akademiyasının seismoloji xidmətinin məlumatına görə zəlzələ 331 km dərinlikdə baş verib. Yeraltı təkanların episentri Şimali Kurildən 1191 km məsafədə olub. Yaponiya ərazisində zəlzələ 5.9 bal gücündə hiss edilib.